Vətən müharibəsində şəhidlik zirvəsinə ucalanlardan biri də Sumqayıt şəhər sakini baş leytenant Mikayıl Məmmədzadədir. 1994-cü ildə Sumqayıt şəhərində ziyalı ailəsindən anadan olan Mikayıl Məmmədzadə hələ uşaq yaşlarından vətənə xidməti özünə hədəf seçir. Arzuladığı peşəyə yiyələnmək üçün hərbi təhsil alır. Təhsilini başa vurduqdan sonra xidmətə başlayır. Xidməti dövründə bir sıra təltiflərə layiq görülür. Vətən müharibəsinin ilk günlərindən döyüşə atılan baş leytenant Mikayıl Məmmədzadə, Suqovşan istiqamətində gedən qızğın savaşda düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edir. Sentyabrın 28-dən Mikayıl Məmmədzadədən xəbər almaq olmur və o itkin düşmüş sayılır. Bir gün sonra isə Mikayılın ailəsinə onun şəhid olduğu bildirilir. Lakin onun nəşi döyüş zonasında qaldığından götürmək mümkün olmur. Düz 87 gündən sonra onun nəşi Murovdağ silsiləsi ətrafında aşkar edilir. Məlum olur ki, Mikayıl Məmmədzadə miniyə düşən əsgərini xilas etmək istəyərkən, özü də miniyə düşür. Əsgər xilas ola bilsə də, baş leytenantı xilas etmək mümkün olmur və o şəhid olur. Ayın 26-sı sonuncu onunla danışdıq, saat 12 olardı. Dedi ki, mama da bizə zəng çatmayacaqdı, biz döyüşə yollanırıq. 26-sı sonuncu eşitdiyimiz səsidir onun. 28 gün mən işdəydim, iş yoldaşlarımda, məktəbdə qərar tutmadım. Zəng vurdum yoldaşıma ki, haradasan, dedi evdəyəm, dedim niyə evdə oturmuşsan, get uşaqdan bir xəbər soruş. Düzdür, Elvindən xəbər alırdı xəritən, amma özün səsini işitmək istəyirdim. Həmin gün mən məktəbdə qərar tutmadım. Elə qarşıma çıxan insanlar da dedi ki, sənə nə olubdu? İndi iş yoldaşlarım bizə gəlir, deyir ki, sən doğrudan hiss eləmişdin həmin günü. Tamam, başqa bir sür his var idi içimdə. Bununla onlar Camışdağ ətrafında qızğın döyüşdə oldular. Hətta, necə deyim, oğlum orada çox qəhrəmanlıqlar göstərdi. Onun yanındakı dostları mənə çox danışdılar Mikayıl haqda. Bir komandar kimi o, nəyə var idisə, öz əskərlərini, öz saldatlarına ürəyincə nə lazım idisə eləyə bilirdi. Və 29-cu günü eşitdim ki, oğlum şəhid olub qəhrəmancasına və çox axtardım, öyrəndim. Sonra bir yaxın onun mahesini öyrəndim, onunla əlaqə saxladım, necə oldu, axır sözü nə oldu. O da mənə nə lazım idisə, hamısını danışdı, dedi, dayı, o çox qəhrəmancasını həlak oldu. Mən minaya düşdüm, komandirim məni kömək eləyəndə o da minaya düşdü. Şəhidin bacısı Elnarə Cəlova hələ də qardaşının yoxluğuna inanmır. Hətta cənazə də gəldi, mən ona da inanmadım. Hələ də gözüm yoldadır, nə nömrəsini silə bilirəm, SMS yazıram, gecələr WhatsApp-a, deyirəm, şəkil atıram, qızımın şəkillərini atıram. Axırıncaq avqustun 25-i gördüm, qızımın 2 aylığı tamam idi. Gəldi tort almışdı, hətta üstünə yazdırmışdı ki, həyatımıza xoş gəldin Elisa. Oyuncaq almışdı, o qədər sevinirdi, o qədər xoşbəxt idi. Mikayılın adı gələndə qəmli gözlü oğlan deyə tanıyırlar. Onun gözləri heç vaxt gülmüyüb, heç vaxt. Amma bu səfər gülürdü, çox sevinirdi, çox. Gəldi, qızı qucağına aldı, dedi, ay, Eliş, bunun gözləri mənim gözümə oxşuyur. Mətin üçün qardaşı Mikayılı itirmək ağırdır. Onunla bağlı xatirələrini unuda bilmir. Hamı soruşurdu, nə oldu, niyə tapılmır, heç kimə cavab verə bilmirdim, deyilə sözüm yox idi. Telefonlarını heç kimi açmırdım. Bir dənə də saadı var idi, mənim saadım var idi, mənim gördüm ki, xoşu gəldi məndə, saadı gördü və dedim ki, sənə verirəm də, mən saat taxmağı xoşlamıram. Həmişə ən sevdiyi əşyası idi o, hər yerə onu taxırdı. Döyüşə gedəndə də o saat taxmışdı. Amma nəşinə gedib baxanda gördüm ki, o saat qolunda yoxdur. Bilmirəm, açılıb düşmüşdü ya, kimsə götürmüşdü. O, yəni, çox istəyərəm ki, o saatı tapımda, çünki ən dəyərli əşyası idi. Yəni, mən də istəyərəm ki, o ən dəyərli əşyasını ömrümün axırına qədər yadigar saxlayım. Şəhid baş leytenant Mikayıl Məmmədzadə dekabrın 28-də Sumqayıt şəhər Şəhidlər xiyabanında dəfn edilib. Ramil Zeynallı, Əli Əliyev, İqrar Eyvazov, APA TV.